Ekofeyallar artık 34 gündür Xankəndi Laçın yolunda aksiyanı devam etdirirlər. Aksiya dinç karakterlidir ve qətiyyən yol kesme için təşkil edilmiyor. Elə gün ərzində yoldan keçen avtomobillerin sayı da bunu demeye esas verir. Təkcə bugün Beynəlxalq Qırmızı Xaç Komitəsində məxsus 9, Rus Sülhməranlı Kontingentinə məxsus isə 23 avtomobilin keçidinə şərait yaradılıb. Səhər saatlarından Xankəndindən Laçına doğru heç bir maniye olmadan hərəkət edən Beynəlxalq Qızılxaç Komitəsinin avtomobilləri indi geri dönür. Hazırda onlar keçid üçün gözləyirlər və bildirim ki, səhər saatlarında 4 minik avtomobillə yanaşı bir yük avtomobili də var idi, amma hazırda indiki avtomobillərin sırasında həmin yük avtomobili yoxdur. Aksiya dünya mediasının da diqqətini cəlb edib. Bir sıra ölkələrdən bura gələn jurnalistlər aksiyacılarla həm söhbət olub, onların fikirlərini öyrəniblər. Burada Azərbaycanlı sivil gənclərin, aktivistlerin buraya gelerek seslerini duyurmaya çalıştığını gözlemledik. Onlarla konuştuk, çevreye yönelik duyarlılıklarını, endişelerini paylaştılar. Uzmanların madenlere gidip oraları denetlemesi gerektiğini söylediler. Bura gələndə çalışdıq, anlayaq ki, bu fəallar, bu gənclər bura niyə yığışıblar? Və araşdırandan sonra məlum oldu ki, orada o yataqlar doğrudan da qanunsuz istismar edilir. Və o istismar nəticəsində məlumdur ki, kimyəvi maddələr də orada istifadə oluna bilər. Həmin maddələr ərazidən təmizlənib yoxsa yox, heç bilinmir. O torpağa da, suya da, havaya da öz təsirini göstərə bilər. Buna görə də bu fəallar narahatdırlar. Bu təbii narahatlıqdır və bunu da başa düşmək olar. Bura gələnə qədər yalnız elə məlumat yayılırdı ki, burada yaşayan ermənilər üçün blokada yaradılır. Əsasən də Amerika, Avropa mediasında informasiya yayılıb ki, bu siyasi aksiyadır. Burada məqsəd onları blokadada saxlamaqdır. Amma biz gələndə, yerində görəndə məsələ tamamilə aydın oldu. Bu, çox ağıllı və düşünülmüş, düzgün təşkil edilmiş tədbirdir. Heç kim buradakı gəncləri qınaya bilməz. Onlara güc tətbiq edə bilməz. Onlar öz ölkələrindədirlər. Ekofeyallar tələbləri yerinə yetənədək aksiyalara davam edəcəklərini bildirirlər. Motivasiyamız yüksəkdir. Daim vətənimizin yanındayıq və aksiyamızı sonuna qədər davam etdirəcək. Əzimlə, vüqarla davam etdiririk. Aksiyamızı sonuna qədər davam etdirməyə vüqarlıyıq, davamlıyıq. Havanın soyuq olmasına baxmayaraq, aksiya gecə saatlarında da davam edir. Dünən xarici media nümayəndələri də burada gəldilər, burada fəaliyyət göstərdilər və onlar da gördülər ki, aksiyamız dinç fəaliyyət göstərir. Yəni, dinç məqsədidir. Biz sadəcə olaraq təbiətimizin, təbii sərvətlərimizin qorunmasını və ekoloji cinayətlərə son qoyulmasını istəyirik. Hava soyuq olmağına baxmayaraq, burada əhval ruhu yəni çox yaxşıdır. Ona görə də yəni bizim üçün bir problem yaratmır. Elnur Tofiq, Aydan Əliyeva, Elşad Heydərov, AzTV Xəbər.